Mədəniyyətsizlik edib mədəniyyət dərsi keçir. İnsanlara təhlükə yaşadan, qaydalara bivec yanaşan, yol ayrıclarında, körpülərə daxil olan hissələrdə özlərini araya soxanlara nəzarət olmadıqca, təhlükəsiz şəhər kameraları vasitəsilə müəyyən edilib cərimə yazılmadıqca, belələri cəzasız qaldıqca baş verən qəzalar da artmaqda davam edəcək. Buna görə hər kəs, xüsusən qaydalara riayət edən sürücülər daim əziyyət çəkəcək. Görünən odur ki, 99 BV 363 dövlət qeydiyyat nişanlı avtomobilin intizamı İntizamsız sürücüsü də etdiyi qayda pozuntularına görə lazimi qaydada cəzalanmayanlardandır. Əks halda 8 may 14-11 radələrində 20 yanvar dairəsindən Ziya Bünyadov prospektinə daxil olarkən belə hərəkətə yol verməzdi. Bu, yalnız qayda pozmaq deyil, insanlara, öz yolu ilə gedən bütün sürücülərə qarşı hörmətsizlikdir. Hələ etdiyi azmış kimi öz yolu ilə gedən, haqlı olaraq ona yol verməyən sürücünü təhqir də edib. Hələ girirsən? Elə girmə olur. Görmürsən nə olur? Ne deysen? Ne deysen ha? Ne deysen hiç sözün gelmiyor. Edeb edeyim. Məsələnin ən absurd tərəfi odur ki, mədəniyyətsizliyin pik nöqtəsini nümayiş etdirən bu sürücü sonda digər sürücüyə mədəniyyətin olsun deyib. Patrul az olaraq inanırıq ki, səlahiyyətli şəxslər tezliklə bu sürücüyə qarşı qanuna müvafiq tədbirlər görəcək. Hə, bir də həmin səlahiyyətli şəxsdən xahiş edirik ki, qanuna müvafiq tədbir görən zaman bu sürücü ilə profilaktiki söhbət aparıb mədəniyyət barədə ən əsas anlayışları izah etsin. Məsələn, başqasının haqqına girməmək, yolda, mağazada, kassada növbə gözləmək, səhv etdiyin halda bozarmaq, təhqir etmək əvəzinə üzr istəmək mədəniyyəti və s. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul AS